İranda ötən il ərzində əvvəlkilərlə müqayisədə 75% daha çox insan edam edilib. Norveçdə yerləşən İran İnsan Haqları və Parisdə yerləşən Ölüm Cəzasına Qarşı Birlikdə təşkilatlarının canıb qonşumuzla bağlı yaydığı hesabatına görə ölkədə azı 582 edam icra edilib ki, bu da 2015-ci ildən bəri ən yüksək göstəricidir. Müvafiq olaraq 2022-ci ilin statistikası da 2021-ci ildəkindən 333 vahid çoxdur. Keçən ilin sentyabrında geyim qaydalarını pozduğu iddiası ilə həbs edilən 22 yaşlı etnik Kürt Məhsa Əmininin polis orqanında ölümündən sonra başlayan etirazlara hakimiyyət edamlarla cavab verir. Bütün bunlar böyük beynəlxalq reaksiyaya səbəb olub. Xüsusilə narkotiklə bağlı edamların sayının kəskin artması narahatlıq doğurur. Etirazların başlamasından sonra edam edilənlərin yarıdan çoxu və ya 2022-ci ildə qeydə alınan 582 edamın 44% narkotiklə əlaqəli cinayətlərə görə olub. Ölüm qərarı verilənlər arasında 18 yaşına çatmayan azı 3 yeniyetmə və 16 qadın da var. İran mediasında yayılan xəbərlərə görə ölkədə hicab məcburiyyəti ilə bağlı qanunu pozan qadınları aşkar etmək üçün ictimai yerlərdə smart kameralardan istifadə olunacaq. Həmin qadınları buna görə həbs cəzası da gözləyir. Bununla bağlı verilən rəsmi açıqlamada hakimiyyət geri addım atmaq fikrində olmadığını göstərir. Bir sözlə, Molla rejimi özünün təyin etdiyi qanunlarla istədiyi şəkildə insanların həyatlarına qənim kəsilməyə davam edir.